Hello, dear children. Salam, əziz uşaqlar. Unit 4, Lesson 4. 4-cü bölüm, 4-cü dərs. Word work, söz işi. 40-cı səhifənin üst hissəsində bizə 2 yeni hərf verilmişdir və bir hərf birləşməsi. İlk hərfimiz Q hərfidir. Q hərfi U hərfi ilə birləşdikdə Q səsi kimi tələffüz olunur. Məsələn, question. Question sual deməkdir. İkinci yeni hərfimiz isə F hərfidir. F hərfi F kimi tələffüz olunur. Məsələn, fox, yəni tülkü. I və I hərf birləşməsində isə sonuncu sait, I saiti oxunmur. Məsələn, 5. 5 deməkdir. Uşaqlar, sizə bu 2 yeni hərfin əl yazısını təqdim edirəm. Exercise 1 on page 40. Birinci tapşırıq səhifə 40-da. Listen and chant. Dinlə və oxu. Əvvəlcə gəlin oxuyub tərcümə edək, sonra dinləmə mətninə keçək. F plus I equal 5. F üstəgəl I bərabərdir 5, yəni 5. İndi isə dinləmə mətnini birlikdə dinləyək. Track 37. Word work. I've. 5. I've. 5. I've. 5. Exercise 2. İkinci tapşırıq. Look and say the words. Baxın və sözləri deyin. Uşaqlar, burada baş hərflər buraxılmışdır. Biz isə o hərfləri yerinə yazmalıyıq. Birinci sözümüz fun, əyləncə və ya əyləncəli deməkdir. Fun sözündə F hərfi buraxılıb. Bu nümunəvi söz olduğu üçün bu hərf öz yerinə yazılıb. İkinci sözümüz 5 sözüdür. 5 sözündə F hərfi buraxılmışdır. Üçüncü sözümüz fox, tülkü deməkdir. Fox sözündə də F hərfi buraxılmışdır. Dördüncü sözümüz 4 deməkdir. Bu sözdə də buraxılmış hərf F'dir. Exercise 3. Üçüncü tapşırıq. On page 41. 41-ci səhifədə. Say the words, sözləri deyin. Find the words with I. I hərf birləşməsi ilə olan sözləri tapın. Birinci sözümüz white, ağ deməkdir. Uşaqlar, white sözündə I hərf birləşməsi vardır. Bu səbəbdən sözü qeyd edirik. Uşaqlar, bu söz nümunəvi söz idi. İkinci sözümüz sun, günəş deməkdir. Sun sözündə I hərf birləşməsi yoxdur. Üçüncü sözümüz kite, çərpələng sözüdür. Kite sözündə I hərf birləşməsi var. Bu səbəbdən biz bu sözü də qeyd edirik. Uşaqlar, üçüncü sözümüz happy sözüdür. Happy xoşbəxt deməkdir. Bu sözdə də I hərf birləşməsi yoxdur. Və sonuncu sözümüz 9 sözüdür. Bu sözdə I hərf birləşməsi var. Bu sözü də qeyd edirik. Exercise 4. 4-cü tapşırıq. Say it. Onu de. The fun fox has 5 white kites. The fun fox, əyləncəli tülkü, has, var və ya sahibdir. 5 white, ağ, kite, çərpələng. Əyləncəli tülkünün 5 ağ çərpələngi var. İndi isə dinləmə mətnini dinləyək. Track 38. The fun fox has 5 white kites. Uşaqlar, ingilis dili ilə bağlı istənilən sualı şərh yerinə yaza bilərsiniz.